Salon hörmətli və dəyərli insanlar, sizlərə yenidən xoş gəlmişəm. Bura Gəncə şəhərdir. Gəncə şəhərində Məhsədi qəsəbəsindən 4 sot torpaqda, 2 otaq, 1 zal olan, eyni zamanda obyekt yeri olan, yəni küçə tərəfdən belə bir tikincisi başa çatmamış həyət ev satılır. Qiyməti 33.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Hal-hazırda bağça tərəfdən evin xarici görünüşünü göstərirəm. 2 qat kubiklə hörülüb. İndi isə deməlim, bağçasını göstərirəm. Bax bağçasının düzdür. Pars sörülməyib, bax bu cürdür. Belə bir həyət evinin qiyməti 33.000 manatdır. Ətrafda çox ləsadə yaşayış var. Ancaq <coughs> bağçanın üst tərəfindən, qonşular tərəfindən yəqin ki, pars sörülüb. İndi isəm navesin 6 səsini keçirəm. Navesin 6 səsi çox böyükdür. Təxminən 12-13 metrdir uzunluğu, en isəm 7-8 metr olar, plüsümüz ola bilər. Bax, yenidən deməli navesin 6 səsini göstərirəm. Bu cürdür. Su xətti çəkilib. Deməli, 2 otaq, 1 zaldır. Ob'yekt yeri var küçə tərəfdən. Bura zalıdır. Qarşıda 2 otaqdır. Yəni otaqlarda görmək mümkündür. Sağda deməli mətbəxdir. Solda isə hamamıdır. Bax, belə bir həyət evinin qiyməti 33.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bu HTV-im 20-ağın son dayanacağından təxminən 300-400 metr məsafədə bu maksimumdur. Ancaq Gəncə-Şəmkir avtomobil istiqray yoluna yaxın bir ərazidir. Bundan başqa Gəzəbək kafesin yanında gəlmək mümkündür. Bax, bura həmin küçədir. Gördüyünüz kimi işi xətti keçir yolun bu biz tərəfindən. Yoxsa yox. Bəli, yolun HTV-nin qarşı tərəfindən İnternet xətti var, qaz xəttində görmək mümkündür. Bura isə deməli bax obyekt yeridir. Obyekt yeri çox böyükdür. Obyekt yer, yerinin arxasından gördüyünüz kimi başqa bir boş ıı, otaq yeri var. Belə bir həyətinin qiyməti 33.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Yenidən küçəni göstərərəm. Küçə çox enlidir. Eyni zamanda küçə tərəfdən Deməli, obyektivə və evin xarici görünüşünü görmək mümkündür. Sizlərə uğurlar.